Xanımlar, şirkətimizə çox gözəl bir xəbər gəldi. Bəzi məhsulların qiyməti endirildi və bu məhsulların arasında kalsium və maqnezium var. Bu minerallar hal-hazırda məndə evdə idi. Onları ona görə sizə göstərmək istədim. Demək onların əvvəlki qiyməti 18 manat 60 qəpik idi və endirildi 16 manat 20 qəpiyə. Bu mineralları bilirsiniz ki, demək olar ki, daimi qəbulü vacibdir orqanizm üçün. Ona görə də bahadır deyə keçməyin. Əslində məhsullarımızın keyfiyyətinə baxanda çox münasibdir. Çünki orqanizmə olduqca dəstək verir. Orqanizmə lazımlı olan maddələrdir, minerallardır bunlar. Öz orqanizmi bunlarda əskik etməyin. Bilirsiniz ki, bunların əskik olanda demək sinir problemlər yaranır, oynaq ağrılar yaranır, sümük yəni ağrılarıdır, kalsium çatışmazlığından irəli gəlir, diş çürümələrdir. Yəni bu kimi problemlər və daha belə deyərdim çox başqa bir problemlər üzə çıxır. Ona görə də yararlanın bu endirimdən. Yəni bu belə deyim də bir dəfəlik endirimdir. Ona görə də tələsin, alın. İnanıram ki, hər birinizə çox gözəl təsir göstərəcək.